Hər birinizi salamlayıram. Bugünkü mövzumuz 7-ci sinif dərsliyindən məstər mövzusudur. Məstər nədir? Məstərin şəkilçisi hansıdır? Hansı nitqsələrin xüsusiyyətlərini daşıyır? Bunlar haqqında ətraflı məlumat verəcəm. Əvvəlcə görək, məstər nədir? Uşaqlar, məstər həm feilin, həm də ismin xüsusiyyətlərini daşıyır. Feillərin kökünə və ya başlanğıc formasına maq, iki variantlı maq və ya iki variantlı ma şəkilçisini artırmaqla düzəlir. Məsələn, almaq, işlənmək və s. Uşaqlar, maqı, əlbəttə ki, maqda çətinlik çəkməyəcəksiniz, çünki maq haqqında məlumatınız var. Amma maqda yəqin ki, çaşıb qalacaqsınız ki, müəllimə ma ilə necə düzəlir. Uşaqlar, ma ilə o vaxt işlənir ki, ondan sonra mənsubiyyət şəkilçisi işlənsin. Məsələn, onun gəlməyi ləngiyirdi. Ləngiyirdi. Əsas gəlməyi sözünə baxır uşaqlar. Sözün kökü gəl. Mə burada nədir? Məstərin şəkilçisidir. Çünki mədən sonra nə gəlib? Mənsubiyyət şəkilçisi gəlib. Aydın uşaqlar, deməli, yadımıza saxlayırıq ki, əgər məstər şəkilçisindən sonra mənsubiyyət şəkilçisi gələrsə, məstər şəkilçisi maq formasında deyil, ma-mə formasında işlənir. Məsələn, uşaqların oxumaları qonaqların xoşuna gəldi. Başqa bir nümunə yazım. Sizin gəlməniz vacibdir. Burada gəl sözün kökü mən nədir? Məstərin şəkilçisidir. Çünki mədən sonra mənsubiyyət şəkilçisi işlənib. Uşaqlar, məstərin şəkilçisi olan maq qrammatik şəkilçidir. Məstərin bildiyimiz kimi həm feilin, həm də ismin xüsusiyyətlərini daşıyır. Gəl görək ki, məstər feilin hansı xüsusiyyətlərini daşıyır? Onlara baxaq. Birinci, hərəkət bildirir. İki, təsdiq və inkarda olur. Qrammatik məna növlərinə görə dəyişir. Qrammatik məna növlərinə görə dəyişir. Məsələn, çəkmək, çəkilmək, çəkişmək, çəkinmək. Növbəti, dördüncü. Ətrafına söz toplayıb birləşmə yaradır. Məsələn, həvəslə işləmək. Bu dediklərim məstərin feilə aid olan xüsusiyyətləridir. İndi isə gələk məstərin ismə aid xüsusiyyətləri haqqında danışaq. Birinci xüsusiyyətimiz hansıdır? Deməli, yazırıq ki, ismə aid xüsusiyyətləri. 1. Ad bildirir. Uşaqlar, burada kiçik bir məqama diqqət etməliyik. Yəni, isimlərdən fərqli olaraq, məstər əşyanın adını yox, hərəkətin adını bildirir.
Məsələn, oxumaq, yazmaq. 2. Nə sualına cavab verir? Deməli, uşaqlar, nə sualına nə vaxt cavab verir? Cümlə daxilində işlənəndə nə sualına cavab verir? Ayrılıqda işlənəndə isə nə etmək sualına cavab verir? Məsələn, oxumaq nə etmək? Oxumaq ayrılıqda işlənəndə nə etmək sualına cavab verir? Amma oxumaq ən böyük arzumdur. Nə ən böyük arzumdur? Üçüncü. Hallanır, yəni isim kimi hallanır. Məsələn, baxmaq, baxmağın, baxmağa hallanır. Dördüncü, mənsubiyyətə görə dəyişir. Məsələn, mənim baxmağım, sənin baxmağın. Bax, yazıram. Mənim baxmağım. Uşaqlar, məsdər isim kimi cəmlənə bilmir. Yadımıza saxlayaq bunu. İndi isə tapşırıqlara baxaq. Mətndə göy rənglə verilmiş sözlərin ismə və feilə aid olan xüsusiyyətləri sadalayın. Əvvəlcə gələk göy rənglə verilmiş sözləri tapaq. Birinci sözümüz gətirməyin sözüdür. Gətirməyin sözü deyir feilə və ismə aid suallarını bir dəqiqə ismə aid xüsusiyyətlərini deyir. Xüsusiyyətlərini sadalamaq soruşur bizdən. Gətirməyin. Feilə aid olan xüsusiyyətləri var. Gətirməyin. Hərəkət bildirir. Təsdiqdədir. Məlum növdədir. İsmə aid xüsusiyyətləri ismin sualına cavab verir. Nəyin? Gətirməyin. Deməli, ismin sualına cavab verir. Nəyin sualına cavab verir? İsim kimi mənsubiyyətə görə dəyişib, yəni mənsubiyyətə görə dəyişib xüsusiyyətini deyə bilərik. Növbəti getməyimə. Feilə aid xüsusiyyəti hərəkət bildirir, təsdiqdədir, məlum növdədir. İsmə aid xüsusiyyəti nəyə sualına cavab verir, yəni ismin sualına cavab verir. Yönlük haldadır. Göstərməkdən. Feilə aid xüsusiyyətləri hərəkət bildirir. Yenə təsdiqdədir. Məlum növdədir. İsmə aid xüsusiyyətləri ismin sualına cavab verir. Nədən sualına cavab verir? Çıxışlıq haldadır. Onuncu tapşırığa baxaq. Cümlələrdəki məsələləri seçib feilə və ismə oxşar xüsusiyyətlərini təyin edin. Bizə nümunə göstəriblər birini, bir cümlə yazıb nümunə göstəriblər. Növbəti cümlələri isə özünüz işləyəni, siz özünüz işləməlisiniz. Məsələn, deyək ki, nümunədə məsdəri seçib və feilə və oxşar xüsusiyyətləri qeyd olunub, ismə oxşar xüsusiyyətləri qeyd olunub. İndi biz də birinci cümləmizə baxaq. Birinci cümləmizdə qorxaq adam həmişə başqalarında qorxu hissi oyatmağa çalışır. Məsdər hansıdır burada? Oyatmaq. Daha dəqiq desə, yəni hissi oyatmağa, qorxu hissi oyatmağa.
Fiilə aid xüsusiyyətləri hansılardır? Təsdiqdədir. Məlum növdədir. İsmail xüsusiyyətləri hansılardır? Nəyə sualına cavab verir? Nəyə çalışır oyatmağa? Yönlük haldadır. İkinci tapşırığımıza baxaq. Köhnə paltar geymək təzəsini dilənməkdən yaxşıdır. Uşaqlar, birinci, burada iki məsdər var. Geymək. Geymək. İkincisi, dilənməkdən. Yəni, bu cümlələrdə geymək və dilənməkdə sözünün feylə və İsmail uşaq xüsusiyyətləri seçib yazmalısınız. Üçüncü cümlədəki sözlərimiz qaldırmağa sözüdür. Bunu da feylə və İsmail xüsusiyyətləri seçib yazmalısınız. Öz mənfəətin üçün başqalarına ziyan verməkdən çəkinin. Ziyan verməkdəndir. Bunun İsmail və feylə xüsusiyyətlərini seçməlisiniz. 5-də yalanla dünyanı gəzmək olar, qayıtmaq olmaz. Buradakı məsdərlər gəzmək, qayıtmaq sözləridir və bunları oxşar və feylə və İsmail xüsusiyyətləri seçib yazmalısınız. 11-ci tapşırığa baxaq. Hansı cümlədə altından xətt çəkilmiş sözdə ma şəkilçisini maq şəkilçisi ilə əvəz etmək olmur? Səbəbini izah edin. A variantına baxırıq. Dərsin başlanmasına çox az qalırdı. Uşaqlar, burada başlanmasında sözünə başlanmaq məsdəridir. Sadəcə olaraq, mənsubiyyət çəkilçisi qəbul etdiyinə görə maq deyil, ma formasında işlənib. Yəni, bu cümlədə, yəni A variantında rahatlıqla maq formasına salmaq olar. Məsələn, dərsin başlamağına formasını işlətmək olar. A deyil, B variantında. İnsanın dahi olması üçün 100 ildə bəs etmir. Amma rüsvay olması üçün bir gündə bəs edir. Yenə də olmaq məsdərdir. Sadəcə olaraq mənsubiyyət çəkilişi qəbul etdiyinə görə maq deyil, ma formasında işlənib. B variantı da olmayacaq. Anamın çığırtmasının dadı damağımdan getmirdi. Çığırtma isimdir uşaqlar. Yəni, məsdər deyil. Ona görə də burada maq artırmaq olmur. Variantımız C variantıdır. Mənə elə gəlirdi ki, bu barədə danışmamasının səbəbi onun laqeydliyidir. Yenə də eyni şəkildə uşaqlar danışmamaq məsdərdir. Sadəcə olaraq, mənsubiyyət çəkilçisi işləndiyinə görə Q samiti düşmüşdür. 12-ci tapşıra baxaq. Uyğun məsdərləri ismin müəyyən halında işlətməklə cümlələri tamamlayın. Soruşmamaq, işləmək. Bu ləbək sözlərdən uyğun gələni işlətməliyik və halına, müəyyən halında işlətməliyik. Eyib deyil, eyibdir. Soruşmamaq, eyib, üzr istəyirəm, bilməmək eyib deyil, soruşmamaq eyibdir. Burada elə bunlar adlı halda işlənir, yəni bilməmək. Bunlar birinci cümlə uyğun gedir, bilməmək və soruşmamaq. Mən yazırıq ki, bilməmək eyib deyil, soruşmamaq eyibdir. İkinci cümləyə baxırıq. İşlənmək sözü gələcək ikinci cümləyə və çıxışlıq halda işlənəcək. Yəni, işlənməkdən əlləri qabar olmuşdur. Növbəti, bir əldə iki qarpız tutmaq olmaz. Yəni, 3 tutmaq sözü gedəcək. 4-də, böyüklərə qayğı göstərməyi öyrənməlisən. Yəni, təsirlik halda işlənəcək, qayğı göstərməyi formasında olacaq. Təbiəti öyrən, həyat oradan başlanır. Təbiəti sevməyi öyrən, həyat oradan başlanır. Yəni, sevmək sözü təsirlik halda işlənəcək. Bugünlük dərsimiz bu qədər.
Növbəti videolarda inşallah görüşərik. Nə sualınız olsa rəy bölməsində yaza bilərsiniz. Belə, sağ olun.